Tədbirə giriş sözüylə Qubaran İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev açıb. O, son dövrlərdə Respublikada gedən iqtisadi inkişaf nəticəsində Qubada iqtisadiyyatın bütün sahələrində nəzərə çarpacaq qədər iqtisadi yüksəlişin olduğunu vurğulayıb. Bildirilib ki, İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu, sahibkarlığın inkişafının stimullaşdırılması məqsədi ilə sahibkarların maarifləndirilməsi, yeni dəstək mexanizmlərinin hazırlanması və tətbiqi, sahibkarlara maliyyə dəstəyinin göstərilməsi istiqamətlərində fəaliyyətini davam etdirir. Üçüncü tədbirin rayonumuzda təşkil olunması heç də təsadüfi deyil. Bu ara Respublikamızın ən böyük meyvəsiz rayonlarından biridir. Dövlət başçısının regionların inkişafına göstərdiyi xüsusi diqqət və qayğının nəticəsi son illər Qubada da yerli istehsal və xidmət müəssisələri, müasir sosial infrastruktur obyektləri yaradılmışdır. Bu işlər bu gün də davam edir. Sahibkarlığın İnkişaf Fondu tərəfindən son illər ərzində Quba rayonunda bir neçə müəssisənin tikintisi maliyyələşdirilmişdir. Məlumat üçün bildirilən ki, Quba rayonunda bu ilin 3 ayı ərzində sahibkarlığın inkişafı ilə əlaqədar fond tərəfindən 5 layihə 226 min manat vəsait ayrılmışdır və bu nəticəsində qeyd iş yerinin açılması imkan yaratmışdır. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov çıxışında özəl bölmənin inkişaf istiqamətində həyata keçirilən dövlət dəstəyi tədbirləri, sahibkarlığın inkişafı fondunun özəl bölmənin inkişafında, Bakı qəsəbələrində və regionlarda sahibkarlıq fəaliyyətinin genişləndirilməsi istiqamətində gördüyü işlər barədə məlumat verib. Bildirilib ki, bu ilin ötən dövründə 345 sahibkar tərəfindən təqdim olunan, ümumi dəyəri 98,6 milyon manat olan investisiya layihələrinin maliyyələşdirilməsinə 37 milyon manat güzəşt kredit verilib. Bu kreditlərdən istifadə etməklə investisiya layihələrinin reallaşdırılması 1400-dən çox iş yerinin yaradılmasına imkan verir. Verilən güzəşli kreditlərin 65%-i aqrar sektorun, 35%-i müxtəlif sənaye məhsullarının istehsalı və emalının inkişafına yönəldilib. Ölkə regionlarının tarazlı və davamlı sosial-iqtisadi inkişafı Cənab Prezidentin həyata keçirdiyi iqtisadi inkişaf strategiyasının əsas prioritet istiqamətlərindən biridir. Regionların inkişaf sahəsində həyata keçirilən əsas istiqamətlərdən biri də məhz regionlarda sahibkarlığın inkişafıdır. Bu istiqamətdə İqtisadiyyat Nazirliyi tərəfindən silsilə tədbirlər həyata keçirilir. Bu tədbirlərdən biri də məhz işgüzar forumların keçirilməsidir. Bölgələrdə sahibkarların iştirakı ilə işgüzar forumlar keçirilərək burada sahibkarların maarifləndirilməsi, bilik bacarıqlarının artırılması, onların investisiya layihələrinin deməli güzəştli qaydada maliyyələşdirilməsindən bağlı deməli imkanlarının artırılması və sözsüz ki layihələrinin maliyyələşdirilməsidir. Növbəti işgüzar forum Quba Xaçmaz İqtisadi rayonu üzrə Quba rayonunda keçirilir. İşgüzar forum çərçivəsində Quba rayonunun iqtisadi potensialının reallaşdırılması məqsədi ilə prioritet hesab olunan kənd turizmi, arıçılıq və intensiv bağçılıq təsərrüfatlarının, meyvə-tərəvəz və süd emalı müəssisələrinin, ixtisaslaşdırılmış yaşıl market və logistik mərkəzin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı təşkil olunub, sahibkarlara treninqlər keçirilib, onların sualları cavablandırılıb. Dedim ki, turizmin regional inkişafda, yoxsulluq səviyyəsinin aradan qaldırılmasında, xüsusilə ucqar kəndlərin boşalmasının qarşısının alınmasında böyük əhəmiyyəti vardır. Turizmin əhəmiyyətli növlərindən biri də kənd turizmidir. Kənd turizmi ilk dəfə 19-cu əsrdə Avropada yaranmış və sonradan gəliri sağladığı üçün digər ölkələrdə yayılmağa başlamışdır. Kənd turizminin ən böyük əhəmiyyəti ondan ibarət ki, kəndlərdə yeni iş yerləri yaratmaqla əhali üçün əlavə gəlir mənbəyi formalaşdırır.